Səhv etmirəmsə Şveysariyadan gəlmişdim. Axşam belə uşağı oynatdım. Səhərə yaxın idi. Bir də gördüm anası belə həyəcanla gəldi ki, bəs uşaq xırıldayır. Mən də çatdırdım xəstəxanaya. Hardasa bir 10 gün müalicələr getdi falan. Yəni uşaq ayılmadı. Ona qədər heç bir problemi yox idi. Heç bir problemi yox idi. Axşam oynatmışdı. Sağ sağlam bir uşaq. Heç bir problemi olmadan sadəcə olaraq yan uşaqda beyin dayanmışdı. Dedilər meningo ensefalit deyirlər, nəsə deyirlər, belə bir xəstəlik. Bu da qripin bir növü idi. Bir növü idi. Yəni indiki yaşadığımız bu qriplərin daha bir növü idi. Yəni uşağın beynini iflic eləmişdi. Yəni sap sağlam uşaq, Allahın dostu. Deyəsiniz ki, nəsə bir qızdırması oldu, falan oldu, olmadı. Qətiyyən yəni belə bir şey yox idi. Sadəcə qəfil olan bir şey idi. Yəni gözlənilməz idi və bu bizim ailəmiz üçün, yəni yeni qurmuş bir ailə üçün bir böyük bir udar idi həqiqətən. Böyük bir zərbə idi. Və biz öz amin Allah heç kəsə göstərməsin. Həqiqətən çox indi biz iki iş, yəni çöldə bayırda başımız qarışır, amma ən ağırı ana çəkir. Həqiqətən çəkir. Mən bunu siz yoldaşınıza bu depressiyadan çıxmağa yardımcı oldunuz mu? Əlbəttə ki, biz çalışdığım qədər, yəni Allahın izni ilə. O mələk balanızın adı nə idi? Səbinə. Allah səbir versin. Həyat davam edir. Şükürlər olsun ki, Allah Taala yəni kimin adını qoymuşdunuz? Yox, ümumiyyətcə elə xoşum gəlmişdi adı. Özünüz qoymuşdunuz. Özüm qoymuşdum adı. Xoşum gəlmişdi. Oğlan oldu sonra da? Yox, sonra bir qızımız oldu, Nərmin balamız. Ayrı bir TV-də olub çəkdirmişəm, biraz elə buranın məşhurudur. Maşallah, yaxşı, məşhur uşaqdır. Bir oğlum var, 2 yaş olacaq, atamın adını özüm qoymuşam, 50 dondadır.